Real televiziyası son məlumatlarla Moskvadan xəbər verir. Hər vaxtınız xeyir olsun. Bu gecə Rusiya kütləvi dron hücumuna məruz qaldı. Belə ki, Rusiyanın mərkəzi və sərhədyanı ərazilərinə 144 pilotsuz uçuş aparatı ilə hücum edildi. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə Bryansk səması üzərində 72, Moskva vilayətində 20, Kursk vilayətində 14, Tulsk vilayətində 13, Belqrad vilayətində 8, Kaluga vilayətində 7, Voronej vilayətində 5, Lipetsk vilayətində 4, Arlov vilayətinin səmasında isə bir pilotsuz uçuş aparatı vuruldu. Rusiya paytaxtı Moskvada bu gecə Ukrayna ordusunun hədəfində oldu. Moskva meri Sergey Sobyanin bu barədə sosial şəbəkə vasitəsilə məlumat verdi. Şəhər rəhbərinin sözlərinə görə Moskvanı hədəf alan bütün dronlar Moskva vilayəti səmasında vurulub. Belə ki, Moskva vilayətinin Podolsk, Raminskaya, Lyubertsi, Domodedovo, Kolonna kimi şəhərləri hücuma məruz qalıb. Moskva vilayətinin qubernatoru Andrey Vorobyovun verdiyi məlumata görə isə vilayətin Raminskaya rayonunda dron yaşayış binasını vurması nəticəsində bir nəfər ölüb, üç nəfər yaralanıb. Onlar xəstəxanaya yerləşdirilib, iki nəfərin vəziyyətinin ağır olduğu bildirilir. Binadan insanlar təxliyə edilib, 43 nəfər müvəqqəti yaşayış yerlərinə yerləşdiriliblər. Region qubernatoru onları elə müvəqqəti yaşayış yerlərində ziyarət edib, şəraitlə tanış oldu. Sosial şəbəkələrdə isə Raminska olan hücumların görüntüləri yayımlandı, bir neçə yaşayış binasının zədələndiyi görünür. Qeyd edim ki, şəhərə hücumdan sonra yanğında çıxıb. Paytaxt Moskvanın Vnukovo, Domodedovo və Zhukovskiy hava limanlarında isə müvəqqəti məhdudiyyətlər tətbiq edildi. Məlumatda qeyd olunur ki, mülki təyyarələrin uçuşlarının təhlükəsizliyini təmin etmək üçün sentyabrın 10-dan Moskva vilayətinin 3 hava limanının Vnukovo, Domodedovo və Zhukovskinin fəaliyyətinə müvəqqəti məhdudiyyətlər tətbiq edilir. Nəzərinizə çatdırım ki, 40-dan çox reys ya təxirə salınıb, ya da ki, gecikdirilib. Qeyd edim ki, hava limanlarında 2 saatdan çox növbə yaranıb. Bundan əlavə, Rusiya aviasiya Kazan hava limanının fəaliyyətinin də məhdudlaşdırdığını bildirdi. Rusiyanın Belqrad vilayətinə də dron hücumu zamanı 3 nəfər xəsarət alıb. Bu barədə vilayət qubernatoru Vyacheslav Gladkov məlumat yaydı. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova isə Rusiya kütləvi dron hücumunu şərh etdi, bildirdi ki, Kiyevin mövqeyi döyüş meydanında zəiflədikcə, onlar daha çox terror aktına üstünlük verir. Rusiyanın keçmiş müdafiə naziri, hazırki Təhlükəsizlik Şurasının katibi Sergey Şoygu isə bildirdi ki, Ukrayna ordusunu Kursk vilayətindən çıxarmayana qədər onlarla sülh danışıqları aparmayacaq. Rusiya Müdafiə Nazirliyi hərbi əməliyyatların gedişi ilə bağlı günlük açıqlama yaydı. Qeyd olundu ki, son sutka ərzində Donetsk istiqamətində daha 4 yaşayış məntəqəsi Rusiya ordusunun nəzarətinə keçib. Ukrayna son sutka ərzində 2175 nəfər hərbiçisini itirib. Ukraynadan da xəbər var. Sum vilayətinin Şostinski rayonundan məcburi təxliyə elan edildi. Əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə bu addımın atıldığı qeyd olunur. Ukrayna Müdafiə Nazirliyi isə son sutka ərzində Rusiyanın 1380 hərbiçisini və 178 hərbi texnikası itirdiyini bildirdi. Bundan başqa, Niderland Ukraynaya verdiyi silahları Rusiyanın hərbi obyektlərinə qarşı istifadə etməyə icazə verdi. Qeyd edim ki, Niderland Ukraynaya F-16 qırıcısı verən dövlətlərdəndir. Ölkə rəhbərliyinin açıqlamasına görə Ukraynanın müdafiə haqqı var və Niderland Ukraynaya bu məsələdə etimad edir. Bu sahada çatdırmaq istədiklərim bu qədər. Real televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.